Biz sizinle sıfırdan birinci başlayanla browser'daki proseslerden danışmıştık. Mesela son kimse browser'ın title barına URL yazır. URL birinci gelir yani bizim internet service provider'ımıza oradan gelir hasta DNS'e facebook.com resolve olunur IP adrese. Sonra guide'ı hem IP adresinden connection kurur bizim browser. Orada TCP'den başlamıştı. Sonra connection kurandan sonra file'lar direkt gelebilirdi. Mesela index HTML'i server gönder browser'a. Browser da onu kabul ediyor. Yani. Sadece DNS bu IP adresi verilmesinde Aha. biz IP adresini yazanda da yani yazanda da kodlu. Mesela çünkü bir.com yazdı. En iş baktığı ciddi yola bakan en yerlerden getirdiler. IP'nin yazsanca DNS'i resolve edemeli değil de yani hem hazır IP'nin içerisinde. DNS'i bir defa browser'da browser DNS'i bir defa resolve edip bildikçe bu DNS bu IP'nin değil. Sonra öz cache'inde saklıyorum. Bir de her defa geçmedi. Tazen ikinci defa facebook.com yazsam şey DNS server'e dedim ki başa IP'nin değil. Dönemet Tresman'dan bakalım da ona en yerlerden Bilmiyorum. Facebook mu? İşte etmem şu an. yani Mesela ne hoptan çeşit. Terminal'da Bilim ne şey aradığımı bilir ama dostum. Tek günüm bu Tracecrude'dan IP ile yazsam da size ne hoptan çeşit yoksa IP ile yazmasam istersen çeşit yazar onu da etmem. Çünkü Facebook.com yazdım. En birinci defa kam tertemiz hazır başlayacağım sana. Browser'ın cache'inde hem DNS yoksa geri baktarıp gelecek. Ama ikinci defa girmemse aynı şey olacak da. Çünkü saklayarak öz cache'inde DNS alırız. Evet. Qaydaq demeli. Demeli index HTML file'ı gelip çıkır bizim browser'a. HTML file'ı gelip çıkır browser'a. Browser'da bu HTML file'ını parse edemelidir. Parse ne demekti? Sadece bu bir tane string'di de sadece olarak. Yani birbirine bir şey, yani teksti, browser bundan bir mana çıkartmalıdır. Ona göre bu teksti parse edilir. Bunu başka bir struktura çevirir. Ondan JavaScript'e keçen de danışacak. DOM strukturu. Yani böyle bir obyekte çevirir de böyle deyir. Parse edilende yukarıdan aşağı başlayayım. Mesela HTML tagini gördü. Onun içine girir. Head tagine bakır. Head tagin içindeki taglere bakır. Mesela o yerde başlayır ki gelir bu link tagi görür. Link tagi görende bu pre-connectleri nazar almayaq. Misal üçün baxaq bu CSS'e. Link tagi görende bu məcbur bütün prosesi dayandırmalıdır. Ve getməlidir bu CSS'in hamısını buradan yükləməlidir. Bu olsun, bundan sonraki olsun. Yani ne vaxt link tagi görür, dayanmalıdır proses. Gelir bu CSS'in hamısını yükləməlidir. Sonra CSS'i de gətirməlidir. Çünki o CSS'i de parse edib müəyyən bir struktura salır. O strukturlardan daha detallı danışacağıq JavaScript'ten keçəndən sonra hələ. İndi burada CSS'in ve performansın, yani application performansını bir-birinə əlaqələndirməyə çalışıram. Ve ona göre sayfanın birinci açılıb render olunanda görünəcək CSS'lər varsa onları həmişə əvvələ atırlar. Misal üçün bu main, deyək ki bizim səhifəmiz uzundur, scroll var. Nəm hər hansı bir səhifəni açıq, nəm White House Bu səhifənin görünməyi üçün bir dənə bu hissəsi lazımdır. Header'de bu ortadakı şəkildə bir də aşağısı. İlkin görünüş üçün bu hissəsi lazımdır. Ama aşağıdakı CSS'lər sonradan da yüklənə bilər onsuz da. Ona göre demek sayfanın görünmeyi için lazım olan CSS'e critical CSS deyirlər. Critical CSS. Critical CSS deyirlər. Normalde de eğer bizim application performansı bizim için yani çok önemliyse onda hemen o critical CSS'i bir yere eləyirlər. O kritik olmayan CSS'leri ayrılır başka bir yere. Mesela sonra onu JavaScript ile load eləyirlər de. Bu sayfa göründü, her şey açıldı, her şey qaydasındadır. Davamlı CSS'i sonra işləyirsən.
Ümumiyyətlə, hətta bəzi tullar da var ki, HTML səhifəni verirsən, girir bu CSS-in içərisinə, hamısını oxuyur, eləyir, hamısını gətirir, inline CSS eləyir. Məsələn, görür ki, main tag-in üstündə bu style olacaq, gətirir, hamısını inline eləyir. Bu da bir növ o, bu request-in qarşısını almaq üçündür də bir dənə əlavə request getməsin bu şeyə görə, CSS failinə görə. Belə. CSS-in performansından biraz da danışacağıq harda. Demək, bizim selektorlarımız var. Misal üçün, harada yazmışıq? Misal üçün, bu. Buradakı intro, konteynerin içindəki hər hansı bir elementi tapmaq istəyirəm. Burada da, belə, daha çox bilin, nested olan selektorlardan istifadə eləmək yaxşı deyil sanırım. Belə deyim ki, əgər bu selektorda nə qədər çox nesting olsa, misal üçün, intronun içində P, onun içində A, onun içində nə bilim, span tagi, onun içində filan şey, nə qədər o nestingi uzatsan, browser üçün onu tapmaq o qədər çətindir. Adi bu P tagini, konteynerin içindəki P tagini götürmək istəyirəmsə, browser əvvəlcə P taglərini axtarıb tapır, sonra baxır ki, P taglərinin hansı bu konteynerin içindədir, onu şey edir. Ona görə biz browserin işini rahatlaşdırmamız üçün daha az belə nestingdən istifadə eləməyimiz yaxşıdır. Düzdür, indiki browserlər üçün o qədər də problem deyil. Yəni, kritik həddə çatmalıq müddətcə performans bizim üçün. Biz onu boş yerə optimallaşdırmağımıza ehtiyac yoxdur. Sonra biz sizdən animasiyalarından danışmışıq. Animasiyalarda ən çox işlətdik transformu. Bir də qalan şeylərdir. Misal üçün, transition color verdik. Üstünə hover eləyəndə color dəyişdi. Browserlərin animasiyanı eləyə bildiyi ən optimal property həmin transform property-sidir. Misal, color-dur, box shadow-dur və digər property-lərdə çətinlik çəkir. Transformu nəyə görə rahat edir? Ona görə ki, biz sizlə stack kontekst haqqında danışanda stacking kontekst danışanda burada transform demişdik. Əgər hər hansı bir elementin üzərində transform varsa, ona əlavə bir stacking kontekst yaranır. Stacking kontekst layer-dir də. Çünki bir layerin üstündə əlavə layer yaranır. Və browser bu əlavə layeri öz üçün görə bilər. Bu layerin üstündəki animasiyanı da verə bilər sizin qrafik kartdakı GPU-ya verə bilər ki, o proses eləsin. Öz browserinizin settinglərinə girsəniz, burada hardware acceleration deyə bir şey var. Hardware acceleration. Bu default checked olur. Əgər browser nə vaxt hardware accelerate eləyə bilsə, eləyir. O da deməkdir ki, sadəcə ağır işləri verir GPU-ya, GPU eləsin. Çünki GPU ilə CPU hər ikisi hesablamaq üçün də CPU kompüterin prosesoridir, GPU da grafik kart. Hər ikisi hesablamaq üçün də, amma GPU, yəni grafik kart, grafik şeylər üçün daha optimaldır. Ona görə çətin animasiya olanda ya da nə vaxt eləyə bilsə, onu GPU-ya verir biraz. O da bu hardware acceleration-dan olur. Buna ona görə deyirəm ki, animasiyaların ən optimal variantı ancaq transformdan bir də opacity-nə olanlardır. Və transformdan da opacity-nə demək olar ki, hər şey eləmək olur. Yəni, elementi gizlətmək istəyirsiniz, opacity-ni 0 edirsiniz, transform scale 0 edirsiniz. Sonra scale 1 eləyəndə qalxır həmən ki, burada. Performansdan bu qədər. İndi isə CSS-in bəzi belə deyək, arxitekturaları, pattern-ləri var. Onlardan danışacağım. Bunlardan ən məşhuru BAME-dir. BAME nə deməkdir? Deməli, BAME-in açılışı block element modifier-dir. Sadəcə terminologiyadan ibarət bir şeydir. Bu sadəcə bizə belə deyək, təkliflər verir ki, biz class, belə deyək, style vermək istəyiriksə, bəli, zəka,
Zeki Harman. Ha, demek ben bize onu deyir ki, eğer style vermek istəyirsinizsə, ancaq klaslardan istifadə edin. Yani ki, misal üçün, həm klasdan, həm nə bilim, adi təqdən, həm ID'den bunlar qarışıq istifadə eləmir. Ancaq klaslardan istifadə edin. Onda nəyə görə yaxşıdır? Bayaq dediğim söhbətə görə. Nə qədər az nesting olsa, o qədər yaxşıdır performans. Demek sadece adlandırma işidir. Yani prosto adı block element modifier'dir. Biraz şey seslenir. Bunun şey harada baxın. Naming. Ha. Demek naming belədir. Biz her bir elementimizi, səhvdəki elementimizi 3 kateqoriyaya ayıracağıq. Block, element, bir de ki modifier. Block her hansı bir heç nədən asılı olmayan bir hissedir. Misal üçün header. JS buna girer. Misal üçün header tag'i yazıram. Header. Buna block deyə bilər işte. Ona göre bunun klasını bu cür yazmalıyam. Adi header. Həmişe elədiyiniz şeydir. Klas header. Block isə həmin, daha doğrusu element isə blokun içində həmin blokdan asılı olan bir şeydir. Ve ben bize deyir ki, bunu adlandıran da bu cür adlandırın. Blokun adı, altdan iki tane xat, underscore, underscore, sonra elementin adı. Misal üçün, burada böyle bir nümunə verir. Gəlin belirleyelim. Burada navdaya. Navdaysa burada. Bunu isə adlandıran da belirleyin deyir. Header, navigation. Bu cür adlandıranda düzdür, bir müddət sonra klas adları uzanır. Bunun içinde bir şey yazsan, mesela A tagləri yazaq. Href'i diyez olsun. Ne bileyim, home. Bunda klas neyim olmalıdır. Bunun içindeki bir elementdir de bu da. Klas bərabərdir. Navigation içinde bir dana link. Sadece o nested selektorlardan bir can kurtarmak için böyle bir şeydi. Ancak klaslardan istifade edirsən. Blok independent bir şeydi, hiç nasıl olmayan. Element blokun içindeki o nasıl olan bir şeydi. Modifier ise her hansı bir elementi dediğim modify eləmək için. Şimdi onu size göstereyim. Modify ne demekti? Daha sonra bizim sayfamızda button ola bilər. Bunlar klasına verilen button olsun. Bir de sayfamızda bir neyse cür button olabilir. Misal üçün, primary button, secondary button, danger button, hərəsi farklı renkli olabilir. Onların hamısının ortak xüsusiyyəti eynidir, ama bazı şeyleri farklıdır. Eğer modifier CSS klasında mark eləmək istəyirsə, ben bize deyir ki, bunu iki dənə xətmin elə. Misal üçün, bu button'dır. Bunu demək istəyirəm ki, primary button'da bu cür yazmalıyam. Button primary. Əgər başqa button varsa, misal üçün, o deyək ki, bu da secondary'dir. Bunda bu cür şey yazın. İkisi de button'dır, sadece olarak hərəsi button'ı fərq edəcəksiniz. Buna göre style verəndə də biraz button'ın style'larını ayıra bilərəm. Bunlara fərqli style verə bilərəm. JavaScript. Misal üçün, button'a biraz padding, 10 piksel. Verək, border, none. Sonra border, radius. Bunlar her ikisi eyni button'da. Bu button'ı bundan farklandırmak için bu klasa başka bir şey yazacağım. Button primary klasına. Sadece olarak bunun background rengini değiştireceğim. Az önce bu olsun da. Bu olsun. Color da white olacak. Secondary button ise secondary button olduğu kimi kalabilir aslında. Ya da ki, əlavə style'lar da verə bilər. Biz istəyirsiniz. Belə. Ben sadece bundan ibarətdir. Sadece bize adlandırmalar kömək edir.
Bir de dersin axırında yəqin ki SAS-ın da nə olduğunu deyəcəm. Orada görəcəksiniz ki SAS-la yazanda bu şeyləri yazmaq daha asandır. Belə. Həm də bu üsulla bəzi şeyləri daha modulyar yazmaq olur. Batını ayrı bir şəkildə yazıram. Yəni bunun içindəki şeyləri hər ikisində təkrarlamaq məcburiyyətində deyiləm də. Bunu bunda da yazım, bunda da yazım. Əvəzində CSS olaraq klasın üstündə dəyişirəm ki, bu primary button-dır, bu secondary button-dır. Belə. Benim sadəcə adlandırma ilə bağlıdır. Burada nümunələrimiz də var. Hər birinə aid. Formun teması fərqli ola bilər. Tema, Christmas teması. Simple form ola bilər ya da başqa cür. Yəni, bordered form ola bilər. Input'u bu cür işarələyirik. Formun içərisindəki input. Bunun formu submit-idir. Form submit-də disabled olanda başqa cür style edirik. Disabled olmayanda başqa cür. Klaslarımızda belə. Bu sadəcə adlandırma ilə bağlıdır. İndi keçək file strukturuna bağlı. Məsələn, bizim səhifəmizdə bir dənə yox, bir neçə dənə CSS fayl olsa, onları nə cür şey eləmək, organize eləmək. Bunun üçün bizdə var Scalable and Modular Architecture for CSS. Deməli, bunun adı belədir. Scalable and Modular Architecture for CSS. Bu da bayaqçı kimi bizə bir konvensiya verir ki, bu cür elə. Benim adlandırma ilə bağlıdır. Bu isə failların organizasiya ilə bağlıdır. Deməli, bu arxitektura bizə deyir ki, CSS faillarını bu cür qruplaşdır. Məsələn, mənim ola bilər base CSS faylım. Keçən dəfə yazdığımızda base hansı ola bilər? Məsələn, bu. Bu, əsasdır da core. Rezet elədiyim şeylərdir əvvəlcədən. Məsələn, HTML-dir, root-dur. Bunların hamısını bir dənə başqa base CSS faylına ayıra bilərəm. Məsəl üçün, burada base CSS ayırım. Bunların hamısını buradan kəsim. Base CSS-ə aparım, bura paste edeyim. Sonra bu CSS faylını burada import edə bilərəm. Import base CSS. Importu deməmişdik, amma prosto importda başqa faylı gətirir bu faylın içində. Əgər bunu burada HTML-ə onsuz da CSS import edir. Importla yox. Import, yəni əsa ya style tag-in içində olmalıdır, ya da ki style file-in içində olmalıdır. Əvvəlki kimi eyni cür işləyir. Sadəcə o file onu import edir. Bunda ayırmış oluram mən bu cür. Təbii ki, kod bazamız kiçik olanda o qədər önəm daşımaya bilər, amma style-larımız çoxaldıqca, səhifədə ola bilər, onlayan səhifə olsun, application-da, onda ayırmaq daha çox verilir. Çünki sonra maintain elə bilirik kodu. Axtaranda nəyəsə tapa bilirik. Sonra bizdə var, deməli bu Scalable and Modular Architecture bizə deyir ki, Base-dən əlavə bizdə layout olmalıdır. Layout-a da hansı elementlər daxildir? Məsəl üçün, header, footer, navigation. Bunlara aid klasları da hamısını, məsəl üçün, bir dənə layout. Layout deyə papka yarada bilərik. Onun içində də ayrı-ayrı fayllar yaza bilərik. Və ya layout adında bir dənə CSS papkası yaradaram. Header, footer və s. həmin şeyləri ataram həmin papkaya. Bizim application-da belə header, footer fərq eləmir, çünki footer-imiz heç yox idi. Burada layout-duq, yəqin ki, bir şey yox. Ola bilər, konteyneri atmaq olar layout-un içərisində. Nə bilim, ya da content-i, content-in içində iki dənə hissə var idi onları. O, özümüzdən asılı da, yəni qərar verək ki, hansı layout-duq. Sonra modullar belə deyək, bunun içində komponentlərimizi saxlaya bilərik. Məsəl üçün, ola bilər input üçün, biz keçən dəfə inputları style eləyəndə bu cür eləmişdik, nə eləmişdik? Hər bir formun içindəki inputu seçmişdik. Bu application başqa yerində başqa inputlar olsa, onlara da gərək eyni cür style-ı verib. Ona görə
Mən bu models deyə CSS yarada bilərəm. Orada həmin təkcə klaslarımı verərəm. Həmin hansı klası ki bu inputun üzərinə versəm, həmin input o klasın style-larını alır. Deyirsiniz, onu belə bir şey eləyə bilərik. Deməli, models eləyək burada, models CSS. Yazdığımız inputların, bir dənə yazaq, baxaq görə nə yazmışıq burada. Onsuz da hamısı input burasıdır. Label-ımız yoxdur. Burada bir dənə input yaza bilərəm. Yəni, ya da form control, nə dəstəsəm. Form control input. İmput. Buradakı input'a verdiyim style'ları, misal üçün bunlar. Bunu gətirərəm, bu input'a verərəm, sonra input'a başqa nə vermişdik bu style'ları. Buna verərəm. Burada bunu eləməyə ehtiyac yoxdur, burada da bunu eləməyə ehtiyac yoxdur. Bundan baxaq görək səhifə nə yerdədir, belə bir şey oldu. Bu klasları, bu input'a bir modul ya da komponent deyə bilərik. Bunu import eləyək buradan. Import modules, modulları import elədik. Və bütün bu inputların üstündə həmin o klasları verməliyim. Yenə desəm, eyni olacaq. Artıq bu klasları application istədiyim yerdə təzədən istifadə edə bilərəm. Həmin imənlə o həmin formuna asılı olmalı deyil. Sonra state temaya baxaq. State nədir? Deməli, state-lər isə, misal üçün, bizim hər bir elementin öz state-i olur. Hover ola bilər. Hover adi browserin bizə verdiyi state-i, onu CSS-dən select edə bilirik. Misal üçün, bizim custom state-lərimiz ola bilər, nə bilim, disabled ola bilər. Hansısa button disabled ondan başqa cür dizayn edə bilərik. Burada göründüyü kimi is selected ola bilər. Selected olanda, bu navigation itemdə selected olanda hazırki navigation itemiz başqa cür görünür. Seçilmiş olmayanlar başqa cür görünür. Ya da burada olduğu nümunə kimi gördüm görünmədiyini modullara ayıra bilər. Bir də axırıncı qaldı tema. Bizdə state-li bir şey yoxdur məncə. Çünki deyim, validations-a deləsək, validation-da state ola bilərdi misal üçün. Modulun input-un bir dənə state ola bilər. Misal üçün invalid. Input invalid olandan olmalıdır. Yəni border color olmalı qırmızı misal üçün. Hansısa inputun üzərinə invalid klasını əlavə eləsəm bunun borderi qırmızı olur. O cür state-i o cür daha da bilən. Belə, burada heç buna ehtiyac yoxdur, orada qalsın. Və axırıncı olaraq tema. Temada belə application-ımızın temasına uyğun bir şey. O belə application-da bir neçə tema var. Dark var, light var, nə bilim, qırmızı var, qara var. Bir application-da çoxlu temalar ola bilər. Və ya ölçülər də ola bilər. Burada göründüyü kimi application-ın içində small button ola bilər, medium ola bilər, large ola bilər. Bunlar da onun üçün. Deməli, bu arxitektura bu arxitektura sadəcə failların strukturuna bağlıdır, BMS adlandırma ilə bağlıdır. Bunların hər ikisini birləşdirib istifadə edə bilərik. Bu standartlarla gediriksə, o demək deyil ki, hər şeyi bunların dediyi kimi eləməliyik. Özümüzə uyğun da customize edə bilərik bəzi şeyləri. Məsəl üçün, bayaq yazdığım BMS-də ola bilər ki, klaslarınız çox uzansın. Navigation içində filan şey, onun içində filan şey. Bir də gördüm ki, nə bilim, 50 cm klasım var. Onda ola bilər ki, adi HTML selektorunda, CSS selektorunda istifadə edə bilərsən. Filan şeyin içində A tag-ini seçə bilərsən. Özümüzə necə uyğundursa, o cür customize edə bilərik.
Sadəcə olaraq bunlar praktikalardır ki, best practice-lərdir ki, bunları eləsəniz daha yaxşı olur. Deməli, bu CSS-in bir arxitekturası. Bir də bizdə var Atomic CSS. Bu deyil, bu məsələn library-də bilmirəm nədir. Atomic CSS. Atomic CSS bizim bu buna declaration block deyirlər də. Bu property-dir, bu da value-dir. Buna oxşu declaration block deyil. Bu həmin declaration blokları təkrarlamamaq üçündür. Məsəl üçün, mən application neçə yerində display flex yazmışam. Yəni, baxaq görək. Display flex burada yazmışam. Blok yazmışam. Məsəl üçün, azı 2 dənə yerdə var da display flex. Böyük application olsa, təbii ki, hər yerdə flex-dən istifadə edəcəm. O flex-i başqa bir klası ayıra bilərəm. Məsəl üçün, belə bir şey. Birazdan bootstrap bazada baxacaq, orada da görəcəksiniz ki, o cür şeylərdən istifadə olunur. Lazım. Flex deyə bir klas yaradıram. Bu olar display flex. Bir də haradasa lazım olsa bu display flex. Burada display flex. Bunu burada istifadə eləmərəm. Elə gedərəm, burada haradaydı? Bizdə content-də flex var idi. Başqa haradan sildim, yadınızda qaldı. Burada trial info. Trial info. Bir də burada flex var idi. Bunu bu cür edə bilərəm. Yenə də baxışın eyni şey olur. Sadəcə həmin o klası kənara ayıra bilərəm ki, təzədən yenidən istifadə edə bilim də. Reusable olsun. Belə. Atomic CSS-dən də bu qədər. Burada Atomic CSS-ə uyğun və tətbiq edə biləcəyimiz yəqin çox şey yoxdur. Bunları da ayırmaq olar. Məsəl üçün, Justify Content. Bəzi library-lərdə görəcəksiniz ki, Justify Content Center. Məsələn, Justify Center adında bir klas ola bilər. Center edir. Justify Bitwin adında klas ola bilər. Bu Justify Space Bitwin edir. Bunda şeyin hər yerində, application hər yerində bütlər kimi reuse edə bilər. Məsələn, Flex dalınca Justify Center. Heç nə dəyişmir, çünki onsuz da Justify Center idi. Bundan bu qədər. Sualınız var buna aid. Sadəcə standartlarda işlətsək daha yaxşı olar. Bu arada evə bir dənə Figma fayl atmışdım. Onu Ravi istəmişdi, bir atmışdım. Sadəcə kim istəsə məşq edə bilərdi. O ev tapşırığı deyildi. Ev tapışırığı başqa olacaq. Ev tapışırığının deadline olur, ev tapışırığının description olur, ev tapışırığının qiymətləndirilməsi olur. Ev tapışırığı deyil. Eləmişsə, nə gözəl praktik olub. Eləməmişsə. Hə, tapışırıq və yazacaq, description-da yazacaq. Sonra qiymətləndirəcək. Qiymətləndirəndə o standartlara fikir verəcəm. Məsələn, kodun yazılmağı, bunu hamısını bir sətirdə yazmamışsınız ki, belə. Yəni, HTML yazanda tablardan istifadə edirik, indentation olsun, biz birincisi hansı element, hansı elementin içindədir. Sonra, BM-dən istifadə edə bilərsiniz hər yerdə, gücünüz çatdığı qədər hər yerdə də. Şey, bunu deyirsən, hə, format element dokumenti. Hə, sağ klik eləsən, format dokument var burada, onu eləyə bilərsən, ya da ki, option, hə, Shift-Alt-F, Mac-də də Shift-Option-F. Kodu beautify eləmək üçün Visual Studio Code-da Prep deyə bir extension var. Hə. Prettier bu extensiondur. Bunu install edirsiniz. Misal üçün, sağ klik-i basanda burada format document viz var. Onu seçə bilərsən ki, misal üçün, configure default formatdır. Bu dokumenti nə format eləsin? Prettier-i seçə bilərəm. Hər dəfə format document basanda Prettier format eləyəcək həmin dokumenti.
Mən işlətdiyim elektrik deyirdim onsuz. Nəyəsə belə eləsən, format edirəm, düzəldirəm. Belə. Standartlardan bir qədər. Gəlin keçək indi. Baxaq görək. Preprosessorlara baxaq. Demək, CSS preprosessor nədir? CSS preprosessor elə bir proqramdır ki, sizə başqa cür CSS yazmağı ya da ümumiyyətlə başqa bir cür kod yazmağı təmin edir. Daha sonra o özü sizin yazdığınız kodları normal CSS-ə çevirir, hansı ki onu browser başa düşə bilər. Prosessorlardan, CSS preprosessorlardan ən məşhur olanı SAS-dır. Sonra var LESS, Stylus, PostCSS, fərqli-fərqli şeylər var. Ən məşhurlar, ən çox adını işləyəcəyiniz LESS və SAS-dır. Bunlar sadəcə sizə imkan yaradırlar ki, siz CSS-i başqa cür yazasınız və onlar sizin əvəzinizə çevirirlər onu. Misal üçün, bizim ən əziyyət çəkdiyimiz şeylərdən biri ola bilər, mənim bir dənə konteyner divim var. Bunun içində P də var. Bunun içində A da var. Sonra bunun içində button da var. Normalda CSS-də bunları seçmək üçün, əgər konteyner yazmaq istəyirəmsə, konteyneri burada təkrarlamalıyım. Konteyner P, sonra konteyner A, konteyner button. Bunların hamısını özür təkrarlamalıyam. Amma bu preprosessorlar, misal üçün, bizə verdiyi şeylərdən biri odur ki, biz bunları iç-içə yaza bilərik. Misal üçün, mən SAS işlətsəm, konteyneri bir dəfə yaza bilərəm, onun içində A yaza bilərəm, onun içində button yaza bilərəm, onun içində P yaza bilərəm, bu onu mənim üçün çevirəm. Çevirib həmin halasa. Normalda bu CSS-i browser başa düşmür. Amma development vaxtı bu onu yazır, hər hansı bir preprosessordan istifadə edib, onu bu hala sala bilər. Browserə gələn hala həmişə əsl belə CSS olmalıdır, yoxsa başa düşməyəcək. Gəlin preprosessorlarda nə məşhur olan SAS-a baxaq. Deməli, SAS-ın belə deyib də, local devil setup qomu yazan, lokalda bənsə yükləyib yazdığımız CSS-i SAS-ı çevirmək olur CSS-ə, amma onlayn-da nə qədər tool-lar tapa bilərsiniz. SAS playground yazsa, mən bilən yaxşı bir şey çıxmalıdır. SAS master deyib bir şey var. SAS playground yazsa, SAS master çıxacaq. Gəlin, misal üçün, bayaq elədiyimiz şeyi burada yazın. Bunu yaxınlaşdırın. Bu, sol tərəfdə yazdığım SAS-dır, sağ tərəfdə yazdığım onu compile olunmuş versiyası, yəni çevrilmiş versiyasıdır. CSS. Bunun üçün də A yaza bilərəm. Text decoration none. Sonra bunun üçün də P yaza bilərəm. Nə bilim, font size 32 piksel. Bunların hamısını bu cür browserin boşa düşdüyü dilə çevirir. Misal üçün, ola bilər konteynerə hover yazmaq istəyirəm. Bir də konteyner hover yazmalı deyiləm. Onun əvəzində belə bir şey eləyə bilərəm. Və konteynerin içindəyəm. End işarəsi qoya bilərəm. End o deməkdir ki, elə bu parent kimdirsə o. Endin sonra davamında da hover-ni yaza bilərəm. Hover. Misal üçün, nə bilim, background red. Bu cür. SAS-ın ən məşhur şeylərindən biri SAS-ın dəyişənləridir, variable-ları. Biz keçən dəfə CSS-in öz variable-larına baxdıq. Onları istifadə edədik kodumuzun içərisində. CSS-in variable-ları olmamışdan qabaq
sasın layiqları olub. Fərqli-fərqli şeylərdir. Amma fərqini görəcəksin. Əgər sasda variable yaratmaq istəyirəmsə, məsəl üçün primary color. Bunu dollar işarəsində yazırlar, sonra variable-ın adını yazırlar. Primary color məsəl üçün red yazsaq, bunu burada bu cür istifadə edə bilərik. Primary color. Bu nə halda lazımdır? Bu cür əgər bizim konkret rənglərimiz varsa, onu hər yerdə istifadə edəcəyik. Onda bu cür qruplaşdırma yerçəsində bunları nəyə görə qruplaşdırdıq? Sonra rəngləri dəyişə bilərik. Bu application-da bəlkə o qədər mənası yoxdur qruplaşdırma. Amma application teması olanda dark mode, light mode, birazdan green mode nəminə. Onlar olanda rəngləri qruplaşdırmaq xeyir edir. Çünki bu aşağıdakı elementlər o rənglərin nə olduğu önəmli deyil. Bu prosto bir app dark işlədir. Qarı olsa qaranı göstərəcək, qırmızı olsa qırmızını göstərəcək. Deməli, CSS-in özündə variable-lar olmamışdan qabaq, SAS-da bu variable-lar var idi. Sadəcə olaraq, fərqi ondadır ki, CSS-in variable-ları browserin içində var. Onları istifadə edəmək olur. SAS-ın variable-ları compile vaxtı, yəni buna çevrilən vaxtı sadəcə əvəz olunur. Məsəl üçün, burada görürsünüz, o variable işlədə bilmərik. Sadəcə blue olur. Bu elə bir sadəcə bizə development vaxtı kömək edir ki, bu variable-ları bir yerdə saxlayaq, sonra istifadə edə bilək. Sonra, SAS-da əlavə nə var? SAS-da var mixinlər. Mixin də odur ki, bir dənə style-ı bir yerdə yazıb, sonra başqa yerlərdə include edə bilərik. Məsəl üçün, mixin yazmaq üçün at işarəsindən istifadə edirlər. Mixin, məsəl üçün, nə bilim, fancy button. Bunun içində yaza bilərəm, font size 32 piksel, padding 20 piksel, border radius 10 piksel. Bunu yazdım, bunu harada istəsəm include edə bilərəm. Misal üçün, deyək, konteynerin içində button var. Təbii ki, buna vaxt ayırıram ki, həqiqətən də bir neçə yerdə lazımdır. Mənə yoxsa lazım olmayan halda ayırmağa ehtiyac yox. Buttonun içində include bunu desəm, onu oradakını kopyalır ilədir ki, gətirir, atır bura, build vaxtı. Təbii ki, bunun üstündən əlavə şeylər də yaza bilərəm. Misal üçün, deyək, color da white olsun. Bu da bunun öz istədiyi kimi customize edə bilər. Bayaq, misal üçün, biz benim işlədəndə button necə fərqli versiyalarını cəhdik. Buna da elə bir şey kimi baxa bilərsiniz. Sadəcə, bunlar hamısı bizə kodu yazanda lazım olur. Axırı gəlir, hamısı eyni şey olur CSS-də. Sonra funksiya fancy mixinlərə parametrlər götürə bilərik. Misal üçün, color deyə bir parametr götürə bilər. Coloru, buradakı color götürərəm. İndi mən mixini burada işlədəndə buna coloru parametr kimi ötürə bilərəm. Coloru parametr kimi ötürə bilərəm. Deyək ki, başqa bir yerdə işlətdim. A təqimdə bunun colorunu black edə bilərəm. Yenə eyni şey oldu. Bir funksiyadır. Funksiyanı çağırıram. Ona hansı bir parametr ötürürəm. O da mənə parametrə görə dəyişən şeyləri verir. Demək belə. SAS bundan əlavə bizə nələr də verir. Misal üçün, SAS-ın içərisində hər şeyə proqramlaşdırma dili kimi, misal üçün, if-lər yaza bilərik. Bunun özü funksiyaya kimi baxmaq olar da buna. Buna funksiyaya kimi baxmaq olar. Onun üçün də əlavə if-lər yaza bilərik. Misal üçün, gəlin, bura yazaq size. Əgər, if app nə yazılır, deyəsən.
Əgər size bərabərdirsə, large-a 2 bərabər, 3 bərabər JavaScript-ə. Font size olsun 32 piksel. Əks halda bu nəyəsi var idi? Bir dəqiqə. Sas if else. Çarəsini yazmamışım. Yəni də ola bilər font size-ı, nə bilim, 16 piksel edir. Burada da eyni cür, məsələn bunu burada işlədəndə buna large deyə bilərəm. Buna isə nə bilim, small deyə bilərəm ya da medium deyə bilərəm. Aslında ona aid şərt qoymamışıq da. Burada da font size əlavə yazmışım, neyse. Demək, mixindir, adi funksiya kimidir, parametrəyə götürüb. Yəni, parametrənin içində hansısa şərtə görə qərar veririk ki, məsələn, mən buradan large ötürsəm, font size 32 piksel olur. Məsələn, buttonda large vermişəm, font size 32 piksel olur. Bunda isə başqa, large-dan fərqli bir şey vermişəm. Yəni, large olmasa, bütün digər hallarda font size 16 piksel olacaq. Buna əlavə başqa şərtlər də yazmaq olar. Else if nə yazmaq olar. If, buradakı nəyə baxsaq, direction up olan da belə olsun. Else if right on da belə olsun. Else if down on da belə olsun. Belə. Proqramlaşdırma məntiqini biz CSS-in içərisinə gətirib istədiyimiz kimi idarə edə bilərik. İndi Bu hissələr aydındır, funksiyalar və if-else-lər. Baxır yerinə. Birazdan bootstrap-dan danışacağıq. Sadəcə bir əlişərə bootstrap-dan alıq. Bootstrap-da bəzi şeylər var. Library yazırsan sözündən, CSS library-si, onda lazım olacaq. Amma balaca bir şey yazırıq, sadəcə sadəcə istifadə edilməyən bənası yoxdur. Başqa bir, deməli, SAS-ın başqa bir funksiyonluğu, onun loop-larıdır. Deyək ki, mən bayaq atomik CSS-dən danışdıq. Bəzi şeyləri yenə atomik eləmək istəyirəm, balaca-balaca. Misal üçün, yazmaq istəyirəm bir dənə margin 1. Bu mənə versin margin 1. Rem, misal üçün. Bunu yazmaq istəyirəm, düz, nə bilim, 16-ya kimi yazmaq istəyirəm. Margin 2 olanda 2 rem olsun, nə bilim, 3 olanda 3 rem olsun və s. Bunu da istədiyim yerdə loqo elementin üstünə yazım ki, misal üçün, margin 1 mənə həmin margini versin. Bir də hər dəfə CSS-in içində margin top, margin bottom yazmayın da. Bunu, demək, SAS-ın özündə looplar var, hansı ki, Şərt verir, onu təkrarlayır, eləyir. SAS-ın loopları for each loop. Deməli, iki dənə loop var. Biri for, biri də each. While var burada, bilmirəm. While JavaScript var. Bu, misal üçün, gəlin baxaq burada nəyə? Burada mənim size-ım ola bilər. Size gəlin belə bir şey yaradaq da. Misal üçün, margins. Margins deyə bir dəyişən yaradıram. Bu array-dir. Misal üçün, 1, 3, 5, 7, 9. Array-dir. Bunun üzərindən loop yaza bilərəm. Array sadəcə o deməkdir ki, birdən çox dəyər saxlayabilir də. Bayaq ki, variable bir dəyər saxlayıdır. Bu daha çox dəyər saxlayır. Vergülünə yazıb ayıra bilirik. Burada indi each yaza bilərəm, each margin in margins. Gəlin hələ ki, belə eləyəm, misal üçün, M1 bərabərdir, nə biləyim, margin. Belə qalsın. Burada yazdım 1, 3, 5, 7, 9.
Mende neseden oldu? Yani 5 tane M1 oldu. 5 tane M1 oldu. Ben bu loop linear marginlerin buradaki itemların her birine göre her birinin üzerinden kesir. Her bir item bunun üzerinde ol. Yani bu margin değişenden mənimsəlidir. Belə baxaq. Margin değişenini burada işlere bilirim. Mesela burada bunun margini 1 oldu, bunun 2 3 oldu, bunun 3 5 oldu, bunun 2 7 oldu. Bunu tabii ki RAM ile de eləmək olur. Bir dakika onu izleyelim. Ha, M ile huzur edeceğim. Devam. Yes. Belə yazsam, elbuki ki bu dəyişəni bu M ilə birləşdirə bilərəm. Piksel. Piksel bu marginis pikseldir. Bunun ki 5'dir, bunun ki 7'dir, bunun ki 9'dir. Tabii ki bura başka bir şey vurup koyup bunu ona vura da bilərəm. Margin bura 1M. Piksel yığışdıraq buradan M yaz. Ya da M yığışdırıb buradan belə M yazmalı. Necə istəsiniz. Hamısının klasının M1 olmalı. Ha, onu da eləmək üçün yenə bu sintaksdan istifadə eləmək olar. Bura margin verə bilərəm. Dəyişənin adını daha doğrusu. Belə olanda olur. Margin 1 bu qədər. 1,5M olacaq. Nə bilim, margin 3, 4,5 alacaq. M5, 7,5 alacaq. Bu klasları istədiyim yerdə istifadə edə bilərəm. Belə. Belə, yəni SAS yazmağından prosto SCSS oldu. Belə deyək. SAS'la SCSS eyni şeylərdir. Yəni ikisi de eyni prosesordan keçir. Sadəcə olaraq sintaksında fərq var. SAS'da bu quyruqlu mötərizələr olmur. Nöqtəli vergül olmur. Biz yazdığımız SCSS'dir. Elbir SCSS CSS'e daha yaxın sintaksdır. Ama SAS'da şeyler yoxdur. Her ikisinde SAS deyə bilərik. Bəs SAS'ın farklı sintaksları. Bəli. İkisinde de yazma olur. Ha, ikisinde de. İkisi de eyni şeyden kesir. Yani eyni böyle filtreden, eyni preprocessordan kesir. Sadece her ikisinin sintaksı farklı. If-else'de de for'a baksa for, bu for loop'dur. Misal üçün birden başlayır, üçə kimi gedir. Bunu SAS'da yazanda prosto bu curly brace'ler olmuyor, o əmmiyyat tərzilər. Burada yazı CSS'ne yazanda olur. Burada SCSS belə CSS yazanlar için daha rahat, ona göre. Kimse Python yazırsa, Python'da nöqtəli vergül olmur, onlara bu rahat olur. Belə. Ben, tabii ki SAS'ın başka şeyler de var. Mən bilmədiyim de ola bilər. Belə. Qarşımıza çıxdıqca hansısa proyektdə görsək ki, işlətməyimiz yaxşıdır, işlədəcəyik. Belə. Prosto sadəcə bilməyiniz üçün dedim. SAS'dan əlavə preprosessorlar var. LESS, misal üçün. LESS da bunun kimi eyni şeydir, sadəcə sintaksi fərqlidir. Deyək, bunun sintaksına da baxa bilərik. Functions. Bu da misal üçün lesson if-else'dir. Hamısı eyni bir xidmətə, daha doğrusu eyni məqsədə qulluq edir. Sadəcə olaraq sintaksları fərqlidir. Bizim də əgər işlətsək kurs ərzində hansınsa, yəqin ki SCSS işlədəcəyik SAS. Belə. Bundan bu qədər. İndi CSS'in frameworklerinden danışacağız. Eğer bunu proses eləmək istəyirsinizsə, fasıla verə bilər. Deməli, son bir şey de deyim, sonra keçək CSS'in library'lerine ya da framework'lerine. Demek CSS'de bazı property'ler var ki, çalışın, ola bilər onlar eksperiment aldı,
eksperimental demək ki, hansısa browser təzə tətbiq edir onu. Tam belə şey deyil, hazır deyil, ola bilər bug olsun, nə olsun. Və ya non-standartdır. Standart, yəni CSS tərəfindən standartlaşdırılmayıb. Hər browser necə istəyir, o cür implement edir. Bəzi belə feature-lar var ki, property-lər var ki, onları hər browser-a görə prefix demək lazımdır. Bunlara vendor prefix deyirlər. Göstərəndə başa düşəcəksiniz. Vendor prefixlər fərqli browserlərə görə var. Məsəl üçün dash webkit любой property-nin qabağına, daha doğrusu həmin eksperimental dediyimiz property-lərin qabağına dash webkit yazanda bu həm Chrome-un, Safari-nin təzə versiyaları, həm iOS browserlərinin nəzərə almaq deməkdir. Məsələn, Moz yazanda Mozilla Firefox, dash O yazanda Opera, dash MS yazanda Internet Explorer və Microsoft Edge. Məsələn, bizdə var transition property-si. Əslində transition experimental sayılmır, çoxdan var. Sadəcə olaraq burada deyildiyi kimi browserlər browser vendorları bunun üzərində işləyirlər ki, artıq bu prefixləri yazmaq məcburiyyətində olmasın developerlər və bəzən yazmasanız da işləyə bilər. Sadəcə olaraq bütün həmin o compatibility-ni saxlamaq üçün, yəni bütün browserlərin dəstəyini almaq üçün çox vaxt məcbur oluruq ki, bu prefixlərin hamısını yazaq. Biz indiyə kimi yazmırdıq, sadəcə transition işlədirdik. Başqa browserlərdə də yoxlamamışdı. Sadəcə olaraq Chrome işlətmişik. Chrome da həmişə hər şeyi dəstəkləyir. Amma xoşbəxtlikdən bunun üçün də pre-process zararı var. Hansı ki, bizim CSS fayllarımızı proses edirlər. Bu vendor prefixləri əlavə edirlər. Bunun üçün olan var bizdə autoprefixer. Məsəl üçün, mən autoprefixeri burada yazsam, məsəl üçün, transition all 5 seconds. Bu, mən üçün bütün prefixləri əlavə edir. Bütün əlavə eləmir, burada verilən şeyə görə əlavə edir. Məsəl üçün, hansı browserləri nəzərə alınmalıdır onlara görə. All yazsa bir dənə. All yəqin ki, yoxdur. Nəsə. Versiyaya görə fərqli yəni prefixləri include edə bilər. Autoprefixer sadəcə prefix olmalı olan property-ləri götürür, onların qabağına həmin prefixləri avtomatik olaraq əlavə edir. Bundan bu qədər. Hazır belə müasir işlətdiyimiz tool-ların çoxu bunu bizim üçün eləyir. Məsəl üçün, biz gələcəkdə React yazanda Create React-dan React application düzəldəcəyik. Onun üçün də yəni SAS dəstəyi də var, istəsək SAS da yaza bilərik. Bütün CSS-lər autoprefix də eləyir. Sonra hətta minify da eləyir. Minify nə deməkdir? Gəlin CSS-imizi bizim bayaqki CSS-ləri getdi. Oradan sign up component. Yəni çox vaxtı faylları production-a çıxardığında browserdə, yəni istifadəçilərin istifadəsini verəndə onları minify edirlər. Minify nə deməkdir? Sadəcə olaraq boş şeylərin, boşluqların aradan qaldırılması ilə. Normalda kompüterlər hər karakteri 1 byte olaraq yadda saxlayırlar da. Acə mən burada enter bassam, bu bir dənə karakterdir. New line karakteri belə işarələnir. New line belə dash in. Tab bassam o da bir karakterdir hansısa. Boşluq bassam bu da karakterdir. Bu boşluqlar, tablar biz sadəcə development vaxtı kodu yaxşı görməyimiz üçün lazımdır. Amma production-a çıxanda hansı ki biz HTML-i, CSS-i çıxartmışıq, işləyir serverdə də hamısı, o vaxtı üzrə bu boşluqlar lazım deyil. O vaxtı boşluqların olmamağı lazımdır ki, browser onu daha tez yükləyə bilsin. Məsəl üçün, bir dənə boşluq olsa problem yoxdur. Səhifədə deyək ki, 1024 dənə space karakteri varsa, bu 1 kilobayt edir, nəmlisi dənə varsa, axırda 1 megabayt edir. Yəni, yer tuturdu o boşluq karakterlər. Ona görə də həmin bu faylları, CSS olsun, HTML olsun, JavaScript olsun, onları minify edirlər. Bunun üçün minifier tool-lar var. CSS minifier yazsaq bulurlar. JavaScript keçəndə bu tool-ların hamısını özümüzdə istifadə edəcəyik.
İndi hamısını browser deyiləm də, sahası browser'a qoşuram öz online tool'ları var onsuz. Aslında bu CSS'i attım bura, minify bassam, belə çirkinləşdirir, belə bir şey de verir. Bizim oxumağımız için çətin bir şeydir bu. Ama ki, browser bunu daha tez işleyebilir. Çünkü burada mümkün kadar az karakter var. Boşluklar yoxdur, tab yoxdur, enter yoxdur. En cür HTML'i de minify edirlər. HTML minifier. HTML de minify edirlər. Böyle bir şey. Girsen misal üçün Netflix'in saytına. Netflix'in HTML'ine baksak. Netflix'in HTML'ine baksak. Hamısı bir sətirdir. Aşağıdakı scroll bar, scroll bar görüm. HTML'in hamısı. Hamısı bir sətirdir. Çünkü bu minifier servis verirler. Belə. İndi keçer CSS'in framework'lerine. Rekord edirəm. Edirəm. CSS'in framework'ları. Demek ki, çox vaxt biz əgər tez bazar hansısa application'ı yazmaq istəyiriksə, bu vaxt CSS yazmağa vaxtımız yoxdursa, onda CSS'in hər hansı framework'lərindən ya da library'de deyə bilərik, onlardan istifadə edirik. CSS library'lərindən ən məşhur olanı, ən çox eşitləyəcəyiniz Bootstrap'dır. Nə olduğunu deyəcəm. Bundan əlavə var Materialize. Materialize, sonra var bulma CSS, sonra da Tailwind, belə. Bəlkə başqalar da var, tanımadığım yadından çıxan, hər cür CSS frameworklar var. CSS frameworkları bizə hazır style'lar verir, biz özümüz CSS yazmalı olmuruq, fərqlənir, yəni bunların aralarında fərqlər var və biz onları işlədərək, belə deyək, tez bazar öz saytımızı qura bilərik də. Həm responsivlik dəstəyi də verirlər bunlar. Hazır komponentlər verirlər. Sonra hər komponentin stylı bütün browserlərdə eyni olur. Biz misal üçün kod yazırıq, biz heç vaxt Safari-də baxmamışıq ona. Safari-də baxsaq bəlkə yazdığımız CSS-də başqa cür görünər, çünki Safari-ni nəzərə almamışıq. Orada bəzi şeylər var ki, Safari dəstəkləmir, onu özümüz təzmin etməliyik. Demek ki, Bootstrap ilk başlar Twitter tarafından yazılıb, öz yani dizaynlarını consistent eləmək için, yani her yerde bütün application'larda eyni dizayn olsun diye onlar tarafından yaranıb. Bootstrap'ın example'larına baksaq, burada template'ler zaten var. Genel komponentlere baxaq da. Bootstrap'ın komponentlerine orada da bakın, baxaq, kart komponenti. Bu Bootstrap'ın kart komponentidir. Bunu yazmak için yine öz HTML'imizi yazırız. Sadece CSS'i biz yazmak, CSS'i Bootstrap'ın CSS'lerine işlədirik. Baksın, hemen bu divə kart klası versəm, bu divə kart oxşayacaq. Onun için içində kart body klası versəm, bunun için bu cür olacaq. Nə bilim, buna kart title klası versəm, bu cür olacaq. Ya bil, bayaq modular CSS, daha doğrusu atomik CSS'dan danışdıq. Yalnız ki, bazı-bazı klaslar yazıldıq, onları işlədirdik. Bootstrap da, ümumiyyətlə, bütün library'lər onun kimidir. Bazı-bazı klaslar var, biz onları istədiyimiz kimi işlədə bilərik. Misal üçün, button komponenti var. Button komponenti. Adi button yazıram, sadəcə olaraq üstünə button'ı yazsam button olur. Button'ı primary yazsam primary button olur. Button'ı secondary yazsam secondary olur. Nə bilim, warning yazsam warning olur vs. Bunu birazdan işlədəcəyik şeylərini, o birisilərə də qayıdım. Sonra bizdə var Materialize CSS. Materialize CSS Google'un material design sisteminə uyğun yaradılıb. Material design material.io saytına girsəz, bu Google tərəfindən yazılmış design sistemidir. Bu saytda sadəcə heylərdir, yəni lazım. Border necə olmalıdır, shadow necə olmalıdır, padding necə olmalıdır və s. Bu design sisteminin şeyləridir, xassələri, fəlsəfəsi, design necə olmalıdır. Konkret implementasiya deyil. Materialize CSS həmin dizaynın implementasiyasıdır. Burada da eyni cür bu sıraqda kimi komponentlər var.
Məsələn, komponent seçirsək burada, button seçirsək, bunun buttonları bu cürdür. Eyni button da sadəcə olaraq material dizaynı standartlarına uyğun. Onların fəlsəfəsinə uyğun. Yəni bizdə floating button var. Klik eləyəndə də maraqlı effektləri var üstündə. Başda nə submit button var ikondan bir yerdə. Obisində olduğu kimi kartlar var. Material dizaynın kartları biraz fərqli olur. Hamısının arxasında shadows-a dolur. Belə. Bunlar hər ikisi həm Bootstrap-da, həm də ki materializedə konkret komponentlər var. Hansı ki biz işlədib öz saytımızı ya da balaca application yazırsa onu tez yaza bilərik. Footer-imiz var, floating button-lar var. Hətta bunlar üstündə JavaScript də verirlər. Bunu bassam üstündə belə şeylər çıxır. Çoldaşlar, şey qapı. Ha, harada qalmışdı. Deməli bu hər iki library-ə həm Bootstrap-ın, həm materialın öz JavaScript-i də var. Bizə görə hansısa interaction istəyirsə, məsəl üçün floating button-a basanda nə bilim şeylər çıxsın istəyirsə, onda onun JavaScript-ləri, JavaScript fayllarını da include eləməliyik. Belə. İndi keçək bulma CSS-ə. Bulma CSS bulma CSS ya da bulma CSS. Bunlar arasında az məşhur olanıdır. Bunda da bulma CSS-in də öz komponentləri var. Bunu onlardan fərqi odur ki, bütün style-ları verir, amma JavaScript vermir. Yəni JavaScript-i deyir, özün necə istəyirsən implement elə. Mən sadəcə sənə style-lar verirəm. Məsəl üçün drop-down-a baxsa, drop-down-un bu halını verir. Açıqda bağlı halını verir. Deyir ki, məsəl üçün drop-down bağlıdır. Açıq olanda üstünə open klasını ala biləcəksən. Başqa heç nə eləmir. Yəni sən onun style-larını işlədirsən də. Open klasını bunun üstünə əlavə eləmək, oradan silmək, ona gərək JavaScript-dən özün eləyəsən. Bunun da üstündə maraqlı komponentlər var. Evdə baxa bilərsən. Sonra ən sonuncusu və ən məşhuru hal-hazırda Tailwind CSS-dir. Tailwind CSS digərlərindən fərqli olaraq, yəni flow materialdan, bootstrapdan və s. fərqli olaraq bizə konkret komponentlər vermir. Sadəcə olaraq bizə utility klaslar verir. Utility klas deyəndə bununla baxa bilərik. Məsəl üçün rounded XL bu deməkdir ki, rounded-dir, yumrudur, border radiusu var da. Sadəcə olaraq XL yəni large-dir, bunun border radiusu large-dir. Yəni rounded small yazsam, bunun border radiusu balaca olacaq. Buradakı demoda sırf bu klaslardan istifadə edərək bunu düzəldir. Bunun responsivliyi də dəstəkləyir. Məsəl üçün yaza bilərsən ki, MD flex, MD qoşanlıqda flex. Bu deməkdir ki, medium screen olan device-larda bunun display flex olsun. Məsələn, burada yazıb W24 deməkdir ki, 24 RAM olsun. Vizi elə bir şey deməkdir, səhv eləmirəmsə. Mediumda 48 RAM olsun, bunu da deyə bilərsən. Hətta state-lər də var, məsəl üçün hover eləyəndə fərqli olsun, belə olsun. Sadəcə balaca-balaca, həm də atomic klaslardan istifadə eləməklə biz istədiyimiz şeyi yığa bilərik. Bootstrap kimi, material kimi konkret komponent vermir. Hamısını öz belə deyək, öz öhdəmizə buraxır ki, bu klaslardan istifadə elə, özə istəyirsən yox. Mənfi cəhəti odur ki, bəzi hallarda bu klaslarımız çox uzana bilər. Əgər uzun bir şey yazırsa, onun da üsul belə deyək, yolları var onu da həll eləməyin. Override-ini customize eləyə bilirsən hər şeyini. Important qərarə gedəcəksən. Yox, ümumiyyətlə setup eləyəndə belə deyək, biz hələ ki o build tool-ları keçməmişik, webpack deyə nə bilim nədir, onları keçməmişik. Biz indi import eləyəndə CSS-i oturu götürüb heading üçün atacağıq da. Onda hə, sən deyən kimi hər şey gərək important deyib, override deyib. Amma bunun özünün tool-u var, npm-də var, Tailwind CSS. Bundan quranda Tailwind CSS init eləyirsən, sənə config faylı verir. Config faylın içində Aysa, həmin config faylın içində konkret yaza bilirsən ki, filan şeylər olsun, rəngləri customize eləyə bilirsən, misal üçün tema yaza bilirsən, hər şeyi eləyə bilirsən.
Ama standartlara bakma olur. Necə? Ne özü verir, sevməsən, ne verir. Hədisdə klasın adını göstərir, onu icra edir. Ama klasın neler yazdığını, necə bir şey yazdığını mən bakmak istəyirəm. Hə, təbii ki, dokumentasiyaya gəlirsən, dokumentasiyada lazım baxaq görək, rounded Excel nə edir, rounded Excel. Haradadır bu? Layout, border, border donmalıdır, border. Misal üçün, gəldim burada dokumentasiyada border radius tapdım, elementə border radius vermək istəyirəm. Bu məndə mənə göstərir. Əgər elementin üstündə rounded none yazsam, border radius 0-dır. Rounded sumu yazsam, border radius 0.125 şeydir, rem-dir, pikselini göstəriblər, sağ olsunlar. Belə hamısını yazırlar da. Detallı görə bilirsən, baxa bilirsən ki, hansı sənə lazımdır. Hətta hər cür üsulu var, misal üçün, border topu none olsun, border top small olsun. Ne bileyim, border bottom belə olsun. Bunların hamısını bayağı SAS'la generasiya eləyə bilərik də rahat. Misal, border color var. Bunun özünün color paleti var. Dəqiqə baxın burada. Colors. Özünün color paleti var bu cür. Misal üçün, filan rəngi işlətmək istəyirəm. Şey yazacağım ki, text slate 100. Text slate 100 yazsam, həmin şeyin rəngi bu rəng olacaq. Nə bilim, background slate 100 yazsam, həmin şeyin background rəngi bu rəng olacaq. Burada da öz color paleti var da, konkret hansı rənglərdən istifadə edə bilirsən. Bir də bayaq göstərdim ki, konfigurasiya ilə qursan, konfigurasiya faylından, orada öz color paletini yaza bilərsən. Bəlkə bu rənglər mənə lazım deyil, mənə konkret bu cür rənglər lazımdır. Hətta dark modu da dəstəkləyir bu. Dark mode, harada yazsam? Dark mode. Misal üçün, yazanda, misal üçün, adi modda background white yazmışam, bu gedir ağ rəngi götürür, qoyurur. Dark modda yaza bilərəm, BG Slate 900 həmin rəngi gətirir bu. Dark mode olanda, şey, bu rəngi gətirir, eləyir özü qoyur. Şey kimi də, responsivlikdən necə edirsə, dark modda verir, boşa nokta yazırsan. Hər cür şey verir, hər cür də customize eləmək olur. Ona görə çox işlənir bu. CSS yazmaqdansa prosto import edirlər, bunun klaslarını işlədirlər. Və hətta öz future, belə deyək, bunun içində belə deyək, bəlkə də milyonlarla klaslar var da, hansı ki biz onu bəlkə də milyon, bəlkə çox olar deməyəm, bilmirəm, çoxdur, yəni klas onu demək istəyirəm. Bəzilərini istifadə edə bilərik, bəzilərini istifadə eləməyə bilərik. Bunun üçün özü onu nəzərə alır və istifadə eləmədiklərimizi eliminate eləyir. Dead code elimination deyirlər buna. Yəni, istifadə eləməyən kodları silir də. Axırıncı bundle-ı gəlib çıxmır. İndi onları keçməmişik, bilmirik necə eləmək lazımdır. Amma gələcəkdə keçəcək. İndi işlətmək istəsəm, CSS faylının hamısını götürüb atacağım HTML-in içində. O link təbii ki. Belə. Gəlin, biz sizlə eləyək. Biraz bootstrap-a baxaq. Bootstrap-ı ev tapışığında da işlədə bilərsiniz. Bootstrap-ı da Tailwind-i də. Hansı da ev tapışığında işlədə bilərsiniz. Ev tapışığına dizayn verəcəm. Kesinlikle verdiyim kimi eyni şey olacaq. Çox sadə olacaq. Bir həftədə vaxtınız olacaq. Ama yazmamışam. Nədir? Bir həftə. Təşkiləcəm. Hə, çoxdur. Post bəzidən hər şeyi nəzərə almalısınız. Yəni tez... Hə, də, imtihanlarınız da var. Ola bilər ki, kimsə tez yazsın, fərqi yoxdur. Ev tapışığında bootstrap da işlədə bilərsiniz, Tailwind da işlədə bilərsiniz. Tailwind daha çox əlverişli ola bilər, çünki onun daha belə customizable-dır. Yani bootstrap-ın sadəcə gridini işlədə bilərsiniz, gridi göstərəcəm. Responsivlik üçün. Gəlin bootstrap-la bir dənə sayt yazaq. Balaca bir şey. Bootstrap-ın özünün template var. Start bootstrap, çox sadəcə template. Dardan, baxıram ona. İstəyirəm, prosto sıfırdan başlayayım. Working with Bootstrap. Deməli, adi HTML faylımız var. Adi HTML faylımızdır. Gəlir Bootstrap'ın dokumentasiyasına. Bootstrap'ın burada Clapters ana səhvə gedək. Read the docs. Bunların burada şey var. JavaScript, CSS-lər, hanı bunu?
Ha, burada. Demek bunların CSS linkleri burada verip href bu linkten import eləmək lazımdır CSS dəyərini. Hətta option bu HTML-i də kopyalayıb ata bilərik. Bura. Bunlara ehtiyac yoxdur hələ ki. Bizə CSS-ə ehtiyac var. JavaScript-də hələ seyirəm JavaScript-ni işlətməyəcəyik. Bir dənə sadəcə olaraq bu sıranın CSS-ini import elədim. Gəl bu faylı açaq, görək nə var nə yoxdur içində. Open index. Robert. Okay. Deməli bu oldu. Bu strap import elindən sonra özü keçən dəfə CSS reset haqqında danışmışdım. Səhifə başlayanda CSS hər şeyi reset edir. Bu strap özü onu hamısını edir. Baxsaq margini yoxdur. Nə bilim font size başqa cürdür. Font family başqa cürdür. Özü bunu eləyir. Baxsaq bura hətta bəzi CSS variable-lar da əlavə eləyir. Bizim üçün CSS variable-lar da əlavə eləyir. Rəng kimi işlədə bilərik onları. Body-nin font family-ni də düzəldir, size də düzəldir, weight-i də düzəldir, color da düzəldir, margin də düzəldir, hər şey. Yəni ona görə narahat olmağa ehtiyac yoxdur. Gəlin keçək, misal üçün, bir-bir komponent baxaq, hamısını istifadə edək də. Demək, gəlin baxaq konteynerə, konteyner nədir? Və bunun konteyner deyə bir klası var. Biz konteyner klasını keçinlərə istifadə elədik. Max biz vermişdik ki, hər şey ortada qalsın, kənardan məsafə olsun. Bu da eyni cür, eyni məqsədə qulluq eləyir. Hətta özü responsivliyi də nəzər alır ki, neçə pikselə bu konteynerin uzunluğu nə qədər olsun. Əgər ekstrasomal device-sa, konteynerimiz 100% olacaq. Pol ekran tutacaq. Nəm large-dırsa, 1320 piksel olacaq. Yəni, maksimum 1320 piksel olacaq. Buradan kənara çıxmayacaq. Deyək, mən burada səhifəmi elə konteynerin içində alsam, gəl bunu konteynerin içərisində alaq. Mən səhifəni konteynerin içərisində aldım. Konteyner nə elədi? Ortaladı bunu və buna konkret viz verdi. Baxsaq, konteynerə özləri media query-lərində yazıqlar. Baxaq görək, 720 pikseldir. Və bunu mən responsiv elədiksə, ekranı sıxdıqca, özü konteynerin vizini düzəldəcək. Konteyner belə. Digər olaraq, konteyner small, medium zat, o da konteyner ölçüsündən asılı. Sonra. Sonra gəlin keçək qridə. CSS-in bu strafı ilə maraqlı şey qrid. CSS qrid işlətmələr mən biləm, amma qrid. Burada deyək ki, mən bir dənə hissəni 3 yerə ayırmaq istəyirəm. Bir dənə sətirəyim. Gəlin eləyək. Mən istəyirəm ki, bir dənə sətirim olsun. Row. Bunun açısında 3 dənə kolum olsun. Buradakini kopyalıram, atıram ona görə bura. Burada kolum 1, kolum 2, kolum 3. Default sadəcə kol klası verəndə bu sıraq özü başa düşür ki, bunlar filan qədər yer tutmalıdır. Kolu həmin rolun içində eyni qədər yer verir. Belə bir şey. Hər kola da baxsanız flex nə eləyir? Display flex verilib, flex wrap deyə ona görə responsivdə olacaq. Hər kolumunda shorthand-i keçməmişik. Flex scroll 1-dir, shrink 0-dir, flex pages-də 0%-dir. Bunu indi şey eləsəm, sıxsam da. Sıxsam da alt-alta düşür. Çünki responsivdəyim bunların kolumları responsivdir. Flex wrap-lə eləyə bilirlər. Sonra. Sonra baxaq kolumun başqa növlərinə. Kolumların nə qədər yer tutduğunu özümüz də şey eləyə bilərik. Burada detallı da yazıb, həm kol small var, həm kol medium var, kol large var. Bunların hamısını oxuya bilərsiniz. Gəlin burada baxaq kolumların şey bölünməyinə. Misal üçün bu. Bu strafın kolumları 12 dənə sütundan ibarətdir.
Əgər heç nə yazmasam, bunların hər birini sadəcə kol yazmışamsa, bunların hər birinə eyni qədər məsafə verir. Amma bu 12 dənəni özüm istədiyim qədər bölə bilərəm. Məsəl üçün buna verərəm kol 4. Belə verək. Buna 3 verək. Buna da 3 verək. O bu birisinə də 6 verək. Görək necə olur. Belə versəm bu birinci, ikinci belə baxsaq daha aydın olar da. Birinci, ikinci eyni qədər məsafə tutur. Bu axırıncı J 6 tutur. 12-ni istədiyimiz kimi bölə bilərik də. Belə bu cür. Sonra bu call md nə var bizdə? Call md, call small. Bunlar da ekranlara görə dəyişir. Məsəl üçün verə bilərəm ki, gəl belə eləyək bunu. Bunu silim. Bura verə bilərəm ki, call sm12. Yəni ekran small olanda call 12 şeyi tutsun da, 12 dənə tutsun hamısını tutsun. Call md 6 məsəl üçün, call lg 3. Yəni large olanda 3, medium olanda 6 və small olanda 12. Yəni baxsaq buna koluma. Hal-hazırda nə qədər yer tutur? Hal-hazırda 6 yer tutur. Medium screen-dəyik hal-hazırda. Bunu balacalatsaq, J 12 yer tutdu, bizi 100% oldu. Biraz large eləsəm, J ekstra large neçə pikseldən, onda daha az yer tutacaq. Large-a neçə qoymuşam? 3. Yəni bunu istədiyiniz kimi şey edə bilərsiniz. Keçən dəfəki yazdığımız application-da row call işlədə bilərdik, iki yerə ayıra bilərdik. Small olanda 12 verə bilərdik, hər ikisi call-nı yer tutardı. Nasıl da flex-dən edə bilirsiniz. Sadəcə olaraq bu flex grid olmamışdan qabaq bootstrap var idi və çox adam rahat olsun deyə bunun gridini işlədir. Məsələn, gridi qoyaq bir qırağa, keçək navigation bar yaradaq bir dənə, onun da içində nə bilim, karusel cədiyada. Burada var bizdə nav var. Deməli, gəlin belə edək. Bunlar siləm buradan. Burada bir dənə header yaradaq. Header-in içində nav yaradıram. Navın klasına versəm nav var. Nasıl yazıq? H1, hello. Navın klasına nav var verək. Nav var belə bir şey olur. Sonra bizdə nə var? Nav var. Background color da var, onu verməyək ilə. Nav var brand. Navın içində əgər navın içində hər hansı bir şey olsa, onun klası navbar brand olsa, logo. O olur həmin navbarın belə deyək, brandi. Bunun yanına başqa navigation linklər qoymaq olar. Gəlin, başı bunun hamısını kopyalaya atıq bura. Bunun içərisində, navın içərisində. Bu oldu bizim navigation barımız. Sağ tərəfə baxsaq, burada formumuz var. Search formdur. Formun klasına sadəcə form control verirsən. Form control verməsinin adı input olur. Form control verirsən, belə deyək, dizayn olmuş input olur. Bir də MY də nə deməkdir? Margin End. Bu strap elə bizə utility klaslar verir, tailwind-dək kimi. Margin Top, Margin Bottom, bunların hamısını verə bilərik. Misal üçün, gəlin. Var bizdə, gəl forma gələk. Formusun nə? Margin Top, misal üçün, 2 yazsam. Margin Top 2 verir, 2 piksel verir. Margin Start verə bilərəm. Margin Start başlanğıcıdır. Left-dən başlayır. Margin Start buradakı gördüyünüz sayıdır. Margin End-də sayıdır. Left-right-in əvəzində Start-End işləyir. Eyni cür, eyni şey padding üçündə işləyir. Məsələn, P5 yazsam, opşu hər tərəfə padding verir, 5 piksel. Məsələn, PX5 yazsam, X-ox istiqamətində hər yerə padding verir.
P, Y5 yazsam, Y10 istiqamətində padding verir. Qalanda özüm yaza bilərəm. P, end, padding end yaza bilərəm, padding start yaza bilərəm. Bunu həzir edə bilərəm. Dən gecək buradan bir-iki dənə də komponent yükləyək. Misal üçün, bizdə olmalıdır burada hero. Karusel. Button group. List group. Ne yapar? Yaxşı, kartları istifadə edək. Buradaki kartlar. Demək, bu kartı buradan kopyalayıram. Gəlin, grid istifadə edək. Deməli, header burada başladı, burada qutardı. Header'i keçək. Main tag'imiz olsun. Main tag'in içində bir dənə konteyner yaradım. Ya da main tag'in özü konteyner ola bilər. Bunun içində bir dənə row yarada bilərik. Class. Row. Bu row'un da içində kartları qoya bilərəm. Açın, bu kart bir dənə şəkildə bax, buradan image cap. Image placeholder. Ha, elə. Ya place holder nokta tam güzeldi. Ha, tabii image yazar. Düz yazdım inşallah. Ha, oldu şaşırdınız. Neyin var? Eyvah. Kaç yapı alacak şaşır lazımdı biz. Şəklin altına qədər. Hazır. 100 yanaqda bura 100 basılır. Belə eləyək. Deməli, bu karda buna row verdik, buna call verək. Misal üçün, call 3 verək. Call 3 bu qədər yerdir. Son, bu kartı kopyalaya bilərik yenə. Call 3. Dördüncü olsa J. Dördüncü olsa aşağı düşür. Bir də hər karta, J kartlarımız çoxaldı. Margin button versək. Margin button 2. Bunu bütün kartları ala bilmək lazımdır. Belə bir şey. Biraz da padding vermək olar. Padding yox daha doğrusu. Nəysə. Sonra bu main'in özünə main. Bu kartlar hal-hazırda yuxarı yapışır. Ona görə main'ə biraz padding vermək lazımdır. P2 versək. Bunlar bundan aralansın. Bir də konteyner fluid eləsək bunu. Yenə konteyner olur. Sadəcə uzunluğu daha çox olur. Kənarlara kimi dedir. P2, P3. Bəlkə daha şey var. P5. Bu da öz responsivliyini qoruyacaq. Əgər nə qorumadı? Bəlkə bunları divin içində alsın. Ancaq
Kol yazmışsa. Kol VG3 MD6 SM12. Okey. 3 bu. 3 bu. 3 bu. Eliyer. MD6 Eliyer. LG'de 3 Eliyer. Kol MD'de 6 Eliyer. Kol SM'de 12 Eliyer. Şimdi bağcılatsak MD oldu. Şimdi de LG oldu. Hatta navigation'ın responsibility'ni de zil edin. JavaScript'i her koşmamışıq diye asılmır. JavaScript'i de koşsaydı bu navigation özü de asılacak. Böyle. Başqa burada istifadə edəcəyimiz hər şey var. Yəni drop-downlar misal üçün drop-down işlətmək istəyirsə bilə. Bəzi drop-downlar şey lazımdır, JavaScript lazımdır. Və ya JavaScript sildim mən. JavaScript olmasa bu açılıb bağlanmayacaq. Sonra modala da şey lazımdır. Bizə modal var. Modalı kriteriyində açılır, bağlanır. Belə bir şey. Buna da JavaScript lazımdır. JavaScript import eləməsiz modallar da işləməyəcək. Eyni cür of canvas menüsü de var, of canvas menü belə bir şey. Aha. Loading için spinnerlerimiz de var. Bizim footer var burada, footer. Bəciləri göstereyim, bəcilər. Bəcilər de bu cür istifadə olunur. Nəsə notification count olanda nəyəsə üstündə badge göstərmək ola bilər ya da bu cür headinglərin yanında badge ya da belə bir badge. Utility class-lar da var, misal üçün position absolute, absolute edir, top 0, top 0 edir. Start 100 saymağa başlayır, 100-dən yazıb saymağa başlayır, onu deyəsən. Belə. Bunda da Tailwind'de kimi utility class'lar var. Utility'ye baksaq, burada flex, flex, misal üçün deflex versək, deflex, display flex eləyir, nə bilim, inline flex, inline flex eləyir, flex row olanda direction row olur, column olanda şey olur vs. column reverse. Float ehtiyacı yoxdur. Animasiya üçün bunun şeyi yoxdur, ne deyəsəm. Başlayın. Borderlar, colorlar. Colorda bunda şeydə kimi öz color paleti var. Burada baxsaz browserda baxsaz bunun öz color paleti var aşağıda. Bunların hamısını CSS variable kimi yaradır. Hamısını biz işlədə bilərik ya da ki elə bunun klaslarından istifadə edə bilərik. Text primary rəngdir. Nə bilim. Text danger qırmızı rəngdir və s. Ha, bu da şey kimidir. Buna Tailwind kimi customize eləmək olur. Bunu deyəsən SAS istifadə edib yaradıblar. Bir dənə baxaq burada. Customize olmalıdır burada. Bootstrap. Bir, hər rəngə görə özünün variable-ları var. Bu less işlədir, SAS işlətmir. Less nə yazıblar bunu. Sasın burada sadəcə bizə variable-lar verir ki, SAS-ın variable-larını override eləmək olar. Məsələn, bir dənə variable yuxarıda yazdın, eynisini aşağıda yazsan, yuxarıdakının dəyərini override edirsən. Yəni CSS-dən incədir, background-da aşağıda başqa rəng görsən, yuxarıdakını override edir. SAS-da da özün. Bu demək bu bootstrap-ın da less-lə yazılıb və bəzi variable-ları var ki, bunları siz bizə customize eləməyə imkan yaradıb. Hətta bunları burada dəyişib bu CSS faylını yükləyə də bilərəm. Bütün bu optionları hamısını istədiyim kimi özümə uyğun dəyişdirib, sonra bu faylı download eləyə bilərəm. Nə qədər option var, option çoxdur. Sonra burada download eləyə bilərəm. Mənə öz optionlarıma görə yaratdığım versiyanı verərdən. Ya da SAS less işlədirəmsə
Azur import edib, SAS-ın içine import edib, belə də customize edib. Bir də ola bilər mənə təkcə grid lazımdırsa, ola bilər grid işlətmək istəyirəm də, konteynerdir, kolumdur və s. bunları işlətmək istəyirəm, qalan işlə lazım deyil, təkcə onları da import edə bilərəm. Vega bootstrap import only grid. Yeah. Ha, burada var. Aşağıda da var idi, aslında burada da var. Bu əgər CSS belə deyək, işləmək içində yox, lesson içində işlədiriksə, hamısını bu cür import eləməliyik. Sonra bizə lazım olan modulları, bayaq danışdığım kimi bunların da hər bir modulu var da, modul yazdı. Misal üçün, bootstrap'ın grid modulu var. By default bu grid modulu import olunur, hamı işlədir. İstəsən bu cür import edirsənsə, bu importları silə də bilərsən, sənə lazım olmayanları işlətməyə bilərsən. Belə. JavaScript ilə də eyni şey edirlər. Bəlkə indi də siz bu strafını nəsə yazarsınız. Sonra da axırda da bir dənə tailwind-i izah edeyim, tutarsın. Bir şey var. Aha. Biz əcələ SAS-ın içərisində CSS-i alırsaq. SAS-ın içində import narizət CSS yazsaq, hə. Əsasən sən CSS-i import eləsək, bu məndə məncə problem olmamalıdır. Çünki SAS-da əgər sintaksis eynidirsə, məncə işləyəcək. Çünki bayaq SAS yazdıq da, SAS-ın içində CSS-i də yaza bilirsək. O sadəcə olaraq onun bir extension kimi də import eləsən işləməlidir. Amma o dəqiq demirəm də, çünki error da verə bilər. Deyər ki, ancaq nöqtə SCSS-lə qutarını import eləmək olar. Ona görə dəqiq bilməm, eləməmişim. Bəlkə yoxlayasın, sən SAS yazırdın. SCSS-in sizin SCSS importunu hələdə importu şey edərsə, SCSS-i məsələn, çevirib qutarandan sonra, məsələn, style-ı çevirdin. Həmin çevirdiyin style-ı import edə bilərsən. Mən template tapdım, şey, freelancer bootstrap yazılım yazılım. Bu, belə. Birinci. Birinci. Template yazılım. Hə, freelancer bootstrap template. Bu launch live. Bunu işləyək deyirsən. İşləyək burada. Biraz başqa temada tapmaq olar. Bunun özündə temalar var idi. Bunlar sinifdə yazmağa görə biraz şeydir. Dəqiqə. Examples. Burada sadələri var. Deməli, uşaqlar, bu yunu düzəltməyə çalışın, bu strap mı? Prosta biraz dokumentasiyanı oxumalı olacaqsınız, biraz axtarışını olacaqsınız. Adı, examples-a girsəz burada, bu strapın saytında examples var. Examples aşağıda albumdur. Bunun bir bakkanın içində index HTML faylı sevə edə bilərəm, yoxsa maçı yox. Yox. Bir bakkanın içində bakkanın arasında başqa ilə. Ümumiyyətlə, eyni adda iki dənə fayl olabilməz bir bakkansın. Bilmiyorum, içində GitHub'a şeyləyəm də, ikinci birləşdirəm. Bir dənə index HTML. Öncə ümumiyyətlə yaratmaq olmaq fayl olmaq sistemi. Kendimdən change edəmişəm. Ona görə.
Burada tema olarak example sayırsanız dokumentasyondan. Orada albüm var, o da. My inspect edib şeylərində baxın görək özünüz bildiyiniz kimi zəli. Yuxarı nav vardı. Ortada adi tekstdir, prosto text center klası verə bilərsiniz. Burada docs-a girin. Docs-da docs-da utilities-də burada text var. Utilities-də text var. Textin içində hər şey var. Məsəl üçün text start versən text align left olur. Text center versən text align center olur. Sonra burada typography olmalıydı. Yani typography var. Typography de sağ olsun. H1 yazsan H1 style verir. H2 yazsan H2 style verir vesaire. Bunlar da primary button'dan secondary button'da. Bunlar da kartta sadece iki tane əlavə button var burada. Onu da eləmək olar. Aşağı sistemini flex'dan eləmək olar. Necə? Demək gelin burada. Get read the docs. Sayta girəndən sonra read the docs. Da aşağıda bu var. Include bootstrap CSS. Bu HTML ilə kopyalayın. HTML. Onu paste edin oraya. Deməli, gəlin yuxarıdan başlayır. Yuxarıda nə var? Bu albüm navbar var da. Navbarı da bayaq onsuz da kopyalamışdır buradan. Navbara giririk. Navbar hanı burada? Navbar. Hə. Bu navbardan hamısını kopyalamağa ehtiyac var mı? İstəsəz hamısını kopyalayıb, içini dəyişə bilərsiniz. Yaxşı, gəlin istəyirsə kopyalaq. Gəlin aşağıda bura. Bizə qara navbar lazımdır da. Qara navbar deyəcəm, haradadır bunun? Ay, biləm, orada başqası da var, demə axtım. Gördüm. Hə, ay sallı. Deməli, əgər dark navbar istəyirəmsə, bir də göstərir ki, navbar dark, bici dark işlətməliyəm. Gəlin bunu ataq bura. Doğru mənim dark navbar. Oldu mənim dark navbarım, içində heç nə yoxdur. Sonra bizdə var bu navbarın brəndi. Buna navbar brənd dedikdə bayaq yazmışdıq, onu yenə yazıq. A təqi yazıram bura. HRF heç nə olmasın. Bura nə yazılıb? Albüm. Bura yazılıb albüm. Klası da olur navbar brənd. Navbar brand. Baxıq görək bizim yazdığımız şey nədir? Oldu belə bir şey. İndi bu albüm sözü gedib düz yəni bu tərəfə orada olmalı deyil o. O yəni qıraqdan məsafəsi olmalı, sağdan da soldan. Ona görə bayaq bizim container deyə bir klasımız var idi yadınızdadsa. Bu şeyi konteynerə alıram, konteynerə. Olur belə bir şey. Konteyner buradadır, bu tərəfdə bu var. Sağ tərəfdə də bir navbar toggler olmalıdır. O şeydə bu. Ona toggler deyilir. JavaScript-in yazması özü var. Ehtiyac yoxdur. Əsas o bu knopka burada olsun. Bunun üçün də qayıdırıq ən başa. Ən başa. Burada navbar toggler var. Hətta bunun ikonları da var burada. A-nın yanına bu navbar toggler button-ı qoysam. Bunlara ehtiyac yoxdur. Bunları silə bilərik. Bəzi şeyləri. Məsəl üçün bunlar. Hə. Navbar toggler adı button-dır. İçində də ikonka var. Bu yox. Bu bizimki budur. O sağ tərəfdə də orada bu navbar toggler. Basanda heç nə olmur. Çünki JavaScript-i qoşmamışıq. Gözləmirəm nəsə olmağını. Bu albumun yanında bir dənə ikonka olmalıdır. Foto
Fotoaparat şeklinde bu ikonka. İkonkanı ardından tapa bilərik. Buralarda bir yerde ikonka olmalıydı. Ha, icons. Extend the icons var. Icons'a girsəz buradan. Burada nə işlətmişdi? Laboratory var icon. Gözdə axtarım icons. Ha, bootstrap icons. Burada baxsaq buna. Bir konkana da işlətdik biz bəs. Open Figma, Bootstrap icons. Eğer ikon kanı ardından istiyorsanız import edebilirsiniz. Güzel. Example olan app. Buradan götürüyorum. Mesela buraya bakmak istedim. Buna sen de. Burada SVG'di. SVG icon. Yaşı ikon kanı kalsın. Axtarsa buradan işlədə bilərik aslında. Aradır bura ikons. Bu ikonları işləmək lazımdır. Amma qalsın. Demək ki, gəl bu ortanı düzəldək. Bura bu hissəm. Buranı düzəltmək üçün eləməliyəm. Bir dənə main tag açaq. Navdan sonra main tagi. Main tag öz üçün qalsın. Bunun için de bir tane div açıq bu hissini düzeltmek için. Bunun için de div açıram. Divin için de bir tane H1 var. H1'in içine yazılıb album example. Bunun için de bir tane paragraf var. Paragrafın içine bu şey yazdım. Bunun altında 2 tane button var. 2 tane button var. Bunun içine yazılıb main call to action. Main call to action. Bir de var secondary action. Secondary action. Ne oldu bizde belə eybəcər bir şey. Main call to action'dan secondary action'ı bilirik. Onsuz necə eləmək lazımdır. Bilirik de deyəsən. Burada button var. Components'da button'a. Əgər button'a primary desək, button primary olur. Secondary desək, secondary olur. All deyirik, olur. Bu oldu. Secondary primary. Bunlar qaydasında. Bizim deməli, hər şey ortaya gəlməlidir. Onun için flex'dən istifadə edə bilərik. Ümumiyyətlə, bu divin içində flex'dən istifadə edə bilərik. Demek ki, flex için gəlirik, lap aşağı scroll edirik. Burada utilities var, utilities. Utilities de bizde var flex. Flex'e girsək, deflex display flex demek. Sonra, flex row, flex direction row demektir. Flex column da column demek. Gəlin elə bunu deflex edək. Sonra flex column eləyək, yuxarıdan aşağı düzülsün. Sonra yuxarıdan aşağı düzülsün, sonra problem yok. Sonra başqa nə edə bilərik bunda? Justify content center eləmək lazımdır. Justify content center, burada da yenə flex-ə baxa bilərik. Burada var justify content. Justify content center. Yuxarıdan aşağı şey eləyəcək. Direction dəyişmiş yaxın. Bir də var align items. Align items center. Align items center də budur. Yenə baxsaq, belə bir maraqsız bir şey düzəltmiş olduq. İndi bu tekstin uzunluğu çox uzundur. Belə olmalı deyil. Mərkəzdə də hər şey qaydasındadır. Sadəcə belə olmalı deyil bu. Bu necə olmalıdır? Uzunluğu biraz balaca olmalıdır. Onun üçün yenə qayıdırıq bu utilities hissəsinə. Utilities-də bizdə sizing var. Sizing, width, height və s. bunları idarə etmək üçündür. Burada baxsaq bizdə V25 versən parentin width-inin 25%-ini,
50 versiyam 50, faizini 75 versiyam versiyam. Gəlin bunun vizini edəyək 50 faiz. Görək başımıza nə gəlir? Biz 50 faiz belə bir şey oldu. Oxşuyur mu? Yox. Biraz 25 eləsək biraz. 25 də çox bağlıca olacaq yəqinmiş. Text center versək buna. Text align da center olacaq. Biraz oxşadım. Text align center hardadır? Yenə utilities'e gəlirik. Utilities'de burada text var. Text'de de burada text start text align left deməkdir. Text end isə text align right deməkdir. Center de center deməkdir. Yani mən text center işlətdim. Text align center verildi. İndi bunu biraz burada yuxarıdan aşağıdan spacing var. Bunları padding'le eləyə bilərik. Padding'le. Ona görə də yəni bu divin özünə padding y verə bilərəm. Yuxarıdan aşağıdan məsəl üçün 5 versək görək nə olur? Azdır. Gəlin baxaq bunun dokumentasiyasına. Padding spacing-dədir. Bu spacing-də bizdə var padding. Deməli 0 versək heç nə olmur. 1 versək 0,25 olur. 5 versək nə olur? Biz 5 verdiklə 5-dən yuxarı yoxdur. Spacing padding and margin. Margin. Hər şeyə M margin-dir, P padding-dir. Qalanı top, bottom, start, end, x, y verə bilərsiniz. Məsəl üçün, p, y, o demək ki, padding, y, y-dəki topla bottom eləyir, yuxarını, aşağını. Hamısı, bunların hamısının kombinasiyası var. Demək belə. Məsafə az oldu, biraz da bu içərdəki divə. Biraz da margin verək ya, qoy toplansın, üstünə gəlsin. Margin 5, belə pis deyil. Bir dənə burada fərqli bir şey var. Bunun background-u ağdır, bu aşağının background-u ağ deyil. Gəlin, baxaq rənglərə, görək rənglərdə nə var? Colors. Blue, green, cyan. Ya da elə inspect edib, buradakı rənglərə də baxa bilərik. Elə bizimki özümüzünə baxaq. Burada variable-lar var da rənglər. Bunun background-u nə işlədi body-nin? Body-nin background color-u bu rəngdir. Ağ rəngdir. Ağ rəng olsun. Tamam. Bu ağ rəngdir. Bunun aşağısında deməli, aşağısında bu rəng bir şey olmalıdır. Bu div qutarandan sonra burada bir dənə yenə container bir şey olmalıdır. Bunun background-u bunun background rənglərini haradan baxmalılar? Necə? Hə, düz versin. Görməmişdim. BG light, BG white. Hə, BG light qoysaq məncə olacaq. Bura BG light. BG light nədir? Bizə lazım olan rəng deyil. Əslində, bəlkə də bizə lazım olan rəngdir. Xoşdur ki, bizə lazım olan rəngdir. İntihası bu belə olmalı deyil. Bu full screen olmalıdır. Nəyə görə belədir? Çünki konteyner var haradasa. Haradadır konteyner? Bir dənə baxalım. Burada konteyner var. Bunun margini var. Konteynerin margini var ona görə. Bunu az sal, eləmək lazımdır. Konteyner buradan silib, bunun içini alıb eləmək lazımdır ki,
background ile öğrenci olsun. Container böyle olsun. Burada da hello'muz burada kalsın. Böyle bu script de burada kaldı. Bu container'ın biraz padding olmalıydı. Yukarıdan aşağıdan. Y5 vere buna da. Böyle olsun. Böyle bir çok balaca oldu ama neyse. Sonra indi bize lazım bunun içindeki kartlar. Kartın birini düzeltsek bəsdir. Gəl baxaq görək kartı necə düzeldilir. Kart var burada bu kart. Bu demək. Bunu kopyalaya qədər buradan hamısını. Və birinci qridi düzeldir. Div olsun class role. Hamısını da qoyaq divlər class. Bizə nə lazımdır burada? 3-3 olmalıdırlar. Call large büyük, call md 6, call sm 12. Böyle bir şey olsa da. Hamısına bu konuldu. Şəkildə bir yerdən şəkil tapaq. Image. Şəklini linkini kopyalayaq. Necə? O bir dənə görə necə görünür? Belə bir şey. Onun aşağısında button olmalıdır. Bir də ki, başqa işlə. Teksti koyaq. Bura biraz uzun olsun tekst. Sonra bu tekstin aşağısında help buttonlar olmalıdır. Birinci bura baxın. Bunu display flex eləmək lazımdır. Flex sağ tərəfdə bu. Sol tərəfdə bu. Sağ tərəfdə bu olmalıdır. Ona görə də kart body'nin ən axırına bir dənə balaca div qoyuruq. Divi display div flex edirik. Justify content olur. Between idi deyəsən adı. Dən baxım. Justify content between align items center. Items center. Bunu da sağ tərəfində burada button group olmalıdır. Button group belə birləşir. Buttonlardır. Burada var button group. Bura girsək adlı belə fason şeylər. Button qrupu buradan kopyalayırıq. Atırıq bura. Button qrupun içində 2 dənə button lazımdır. Buttonun birinin adı nədir? Biri view-dur, biri edit-dir. Bu olmalıdır view, bu olmalıdır edit. Bu oldu view, bu oldu edit. Buttonları balaca deməmək olar. Bir dənə baxaq görək. Bütün buttonların üzərində modifier dediyimiz şeylər var. Bir dəqiqə size. Deməli, əgər buttonun üzərində buttonu SM yazsa, button balaca olur. Bunların da hər ikisinin üstünə buttonu SM yaza bilərik. Biraz balaca olsun. Sağ tərəfədə bir dənə text yazmalıyıq sadəcə. Yəni, button group burada qutardı. Burada da bir dənə tekst yazsaq, həm doqquzumuz. Belə bir şey. Bu qoyduğu vaxtlar mı verdi? Necə? Bir şəkin qoyduğu vaxtı. Ha. Dəyişmə deyil, yəni. Yox, statik düzəldirik də, dəyişmə. Bunu paragrafı yox, adı span deyə bilərik. Paragrafın yəqin marginiz adı var, bir dənə baxaq. 9 minus. Ha, belə bir şey normal işləyir. Bu tekstə baxsaq normal. Ha, amma bu 4 olmalıdır. Bir dəqiqə, bu 4 olmalıdır. Bunu işləmədim. Slide.
Olabilir. Ha, bu kardın bezi şey değil. Kardın pankret bezi var ona göre. Abi güzeldi. Ve bunu da kopyalayıp atsak bu kolumları 2, 3, 4, 5, 6. Böyle bir şey olur. Bunların hamısına margin bottom lazımdır. Her şeye belə. Bunu da seçdik belə. Visual Studio Code'da option'ı bas. Windows'da 6'dır. Şey deməkdə option. Option'ı basılı saxlayırsan, kursoru hara qoysan, orada seçir. İndi burada da margin button versəm 2 belə necə olur? 2 azdır. 4 verək. Belə. Belə bir şey. Bu da biraz responsivdir yəqin ki. Ondan sonra düşəcək. Yəni, bəzi yerlərdə bunu 6 eləmək lazımdır. 4 yox 6. Biraz daralanda 6 olur. Sonra 1 olur. Belə. Bunun footer var idi. Footer də var. Bu da qalsın. Bu library-də prosto dokumentasiyanı oxumaq lazımdır. Oxuduq. Bəli. Bir dənə tapşırıq verəcəm design faylına. CSS sayı bir dənə olmalı. Mahirə xanım onlardan biridir. Təşəkkür edirəm. Fleşka Raveni neydi? O da yoktu. Raveni mi? Aha. Tamam.